5-də Bakı Apellyasiya Məhkəməsində Zərkala qəzetinin müxbiri Rauf Mirqədirovun Milli Təhlükəsizlik Nazirliyinin təcridxanasında saxlandığı müddətdə doğmaları ilə görüşmək, telefonla danışmaq və qəzetlərlə tanış olmaq hüququnun pozulması üzrə apellyasiya şikayətinə baxılıb. Vəkil Elmar Süleymanov bildirib ki, hələ aprelin 25-də müdafiə tərəfi Rauf Mirqədirovun hüquqlarının pozulması ilə bağlı istintaq orqanına şikayət edib. Lakin mayın 7-sində Baş Prokurorluğun müstəntiqi İbrahim Lənbəranski Rauf Mirqədirovun sözü gedən hüquqlarının məhdudlaşdırılması barədə qərar qəbul edib. Bununla bağlı müdafiə tərəfi Səbail Məhkəməsinə müraciət edərək, aprelin 25-dən mayın 7-sinə dək təcridxana rəhbərliyi tərəfindən Rauf Mirqədirovun hüquqlarının pozulmasının tanınmasını istəyib. Lakin hakim Rauf Əhmədov vəkilləri xəbərdar etmədən şikayətə baxaraq belə qərara gəlib ki, bu inzibati iqtisadi məhkəmənin yurisdiksiyasına aiddir. Vəkilin sözlərinə görə, təcridxanada saxlanma müddətində hüquqların pozulmasına dair şikayətlərə ümumi məhkəmələr tərəfindən məhkəmə nəzarəti qaydasında baxılmalıdır. Müdafiə tərəfi hakim Rauf Əhmədovun hərəkətindən apellyasiya məhkəməsinə şikayət edib. Lakin hakim Qədim Babayev şikayəti təmin etməyib. Rauf Mirqədirovun yaxın qohumları ilə görüşməsi və eyni zamanda onlarla telefon vasitəsilə əlaqə saxlanılması və eyni zamanda deməli onun seçimi ilə qəzet və jurnalların əldə edilməsi ilə əlaqədar olaraq müraciət etmişdik. Lakin bizim bu müraciətimiz təmin olunmamışdı və bununla əlaqədar biz Sabal rayon məhkəməsinə şikayət vermişdik. Sabal rayon məhkəməsinin hakimi Rauf Əhmədovun qərarına əsasən deməli, o belə bir nəticəyə gəlmişdir ki, bu cür nə işlər nəzarət qaydasında deyil, inzibati iqtisad məhkəməsində baxılmalıdır və buna görə də bizim şikayət ərizəmizi geriyə qaytarmışdır. Və biz bundan apellyasiya məhkəməsində şikayət verdik və qeyd etdik ki, deməli, bu cür nə işlərin məhz məhkəmə nəzarəti qaydasında baxılması qanunvericilikdə birbaşa olaraq nəzərdə tutulmuşdur. Və eyni zamanda qanunvericilikdə nəzərdə tutulmuşdur ki, aidiyyət məsələsinə dair məhkəmə qərar çıxartdıqda və qənaətə gəldikdə ki, aidiyyət məsələsi düzgün seçilməyib, onda o şikayəti aidiyyəti üzrə deməli, göndərməlidir. Amma ki, Səbal rayon məhkəməsi bunu da etməmişdir. Əfsuslar olsun ki, apellyasiya məhkəməsi bizim şikayətimizi təmin etməmiş. Xatırladaq ki, Zərkala qəzetinin müxbiri olan Rauf Mirqədirov aprelin 19-unda 2010-cu ildən bəri yaşadığı Türkiyə paytaxtı Ankara'dan deportasiya edilib. Həmin gün təyyarə ilə Bakıya göndərilən jurnalisti MTN əməkdaşları tutub. Jurnalist Cinayət Məcəlləsinin 274-cü dövlətə xəyanət maddəsi ilə ittiham edilir və Nəsimi rayon məhkəməsi Rauf Mirqədirov barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçib.